Salam değerli izleyiciler, bu videoda sizlere Güven Nəşriyyatın Test Bankındaki eyni köklü sözler testlerini izah edeceğim. Suallara keçid alırıq. Eyni köklü sözlerle bağlı sən fikri soruşur. Birinci variantda deyir ki, həmişə eyni nitqəsinə aid olur. Bu yanlış söhbətdir. Mütləq kökləri eyni nitqəsi olmalıdır. Eyni köklü sözler bütövlükdə həm eyni nitqəsinə, həm də müxtəlif nitqəsinə aid ola bilər. Məsələn, bir nümunə yazaq bura, düzgün sözünə baxaq. Və düzdürülmək sözünə baxaq. Baxdıq bunlara. Gördüyünüz kimi, düzgün sözünün kökü düzmək feilidir, ancaq özü sifət olur. Düzgün necə? Bunun da kökü düzmək feilidir, ancaq düzdürülmək feildir deyə demək ki, müxtəlif nitqəsinə aid ola bilir. Bu isə eyni nitqəsinə dediyi aid üçün yanlış olacaqdır. B variantında müxtəlif nitqələrinə də aid ola bilər. Bəli, A variantının həmin A variantını təksib edən variantdır ki, bəli, burada eyni demişdi, yanlış çıxdı, ancaq müxtəlif ola bilər. Sifət də oldu, feil də oldu, gördüyünüz kimi. Digər variantlara nəzər salsaq, qrammatik şəkilsi də qəbul edir. Bəli, məsələn, düzdürü sözünə maqmək şəkilsini, məslərin şəkilsini artıra bilərik. O da qrammatikdir, gördüyünüz kimi mümkündür. Leksik şəkilsi də qəbul edir. Bəli, mütləq zaten elə eyni köklü sözlər düzəltmə olmalıdır. Və düzəltmə olması üçün də mütləq leksik şəkilsi lazımdır. Və gördüyünüz kimi əlavə də bir leksik şəkilsi var burada. Yəni, iki dənə leksik şəkilsi var. Eyni zamanda həm leksik, həm də qrammatik şəkilsi qəbul edə bilər. Doğru fikirdir. Gördüyünüz kimi düzdürülmək sözündə həm leksik var, həm də qrammatik var. Növbəti sonra keçid alırıq. Eyni köklü sözlər sırasını müəyyənləşdirin deyir. Bu sözlərin hər birinin kökü düz sözüdür. Düzdən düzlük, düzdən düzgün və düzdən düzəl. Ancaq bir şey nəzər almaq lazımdır ki, düz sözü amonimdir. Düzmək feili də var, düz sifəti də var. Məsələn, düz yol necə yol, qabları masaya düz, nə et, gördüyünüz kimi nə et sona cavab verib, feil də ola bilir. İndi bunların hansının kökünün düzmək feili, hansının da düz sifəti olduğunu bilmək üçün bunların üzərinə artırılan şəkilciyə nəzər getirmək lazımdır. Gördüyünüz kimi buradakı lük şəkilcisi var və o da bildiyimiz kimi yalnız adların üstünə artırılır. Demək ki, adların üstünə artırılırsa buradakı düz sifətidir. Amma qınkün şəkilcisi yalnız feillərin üzərinə artırıldığına görə demək ki, buradakı düz feilidir. Al-əl də adların üzərinə artırıldığı üçün demək ki, bu da sifətdir kökü. Və gördüyünüz kimi bunlar eyni kökü sayıla bilməz. İkisinin kökü sifətdir, birininki isə feildir. Şəkilçiləri unutsanız ki, hansı adların üzərinə artırılır, hansı feillərin üzərinə artırılır, bunun üçün amonim olmayan bir söz götürəcəksiniz, bir feil. Həmin feilin üzərinə bu şəkilçiləri artırmağa çalışacaqsınız. Əgər olursa, demək ki, onun kökü feildir, olmursa sifətdir. Məsələn, burada bunu yoxlayaq. Deyək ki, lik var. Kəs feilini götürürük. Məsələn, bu şəkilçini artırırıq. Kəslik ola bilərmi? Xeyr. Demək ki, buradakı lıq-lüq adların üstünə artırılandır. Ancaq qın-kün şəkilçisini bunun üstünə artıra bilərik. Kəskin olur. Demək ki, buradakı düz feildir. Kəsəlmək olarmı? Bunu artırırıq. Xeyr, olmadığı üçün demək ki, bu da sifətdir. Və keçirik növbəti varianta. Sıxlıq, sıxlaş və sıxıl sözləri. Və bu da sıx sözü də yerinə görə sifət ola bilir. Sıx paltar necə paltar və sıx feili də var. Maq, sıxmaq. Bunu da üzərinə artırılan şəkilçilərdən yoxlaya bilərik. Lıq qeyd etdiyimiz kimi adların üstünə artırılır deyə demək ki, bunun kökü sifətdir. Və bunun kökü laş adların üstünə artırıldığına görə demək ki, bu da sifətdir. Amma ıl feillərin üstünə artırılır üçün demək ki, bu da bunun kökü də feildir. Eyni qaydadan kəslə yoxlaya bilərsiniz. Məsələn, kəslik və kəsləşmək olmadığına görə demək ki, buradakılar sıx sifətidir. Amma kəsilmək olduğuna görə demək ki, buradakı da feildir. Və keçirik C variantına. C variantında isə qoca sözü gördüyünüz kimi sadədir. Və biz də bilirik ki, eyni köklü sözlər mütləq düzəltmə olmalıdır. İlana görə də bu variantı çıxırıq.
Ve bu sözün kökü ağırmaq feilidir ve t da leksik şəkildisidir. Bunu neden bildik? Yine de t şəkildisinin ancaq feillerin üzerine artırıldığından. Demek ki t ancaq feillerin üzerine artırılırsa, demek ki burada ağırmaq feilidir. L ise adların üstüne artırılır diye, demek ki buradaki ağrı ismidir. Ve bunun da kökü ağdır. Ağdan da ağarmaq ve iç ağın da ağrı ile alakası yok diye bu variantlarda çıkacak. Bura baktıkta görürük ki bu sözün kökü bağ, bağça. Bununki bağ, bağban. Bağ, ımız gramatik olsa da ondan sonra leksik gelip ve gördüğünüz gibi her üç sözün kökü bağ ismidir. Ona göre de bu variant doğru olacaktır. Eyni köklü sözler hakkında hansı fikir səhvdir soruşur. Kökləri eyni nüksəsinə aid olmalıdır. Bu mütləqdir ki, eyni, ile ona göre eyni köklü deyirik bunlara. Mütləq düzeltme olmalıdır. Bəli, birinci sualda da qeyd eləmişdim ki, mütləq düzeltme olmalıdır. Başlangıç formaları həm eyni, həm də müxtəlif nüksəsinə aid ola bilər. Bu doğru fikirdir. Yuxarıda yazdığımız nümunələrə nəzər yetirsək, görərik ki, bunun başlangıç forması düzgün sifətidir. Ancaq bunun başlangıç forması düzdürülmək feilidir. Ve eyni nüksəsinə yox, müxtəlif nüksələrinə də aid ola bilər. Söhbət başlanğıc formalarından gedir. Ona göre de bu fikir de doğrudur. Bu sözlerde leksik şəkildisinin sayı eyni olmalıdır deyir. Bu yalandır ancaq. Çünkü gördüğünüz gibi burada yazdığımız nümunədə burada leksik şəkildisinin sayı 1'dir, burada 2'dir. Ve bu daha çok da ola bilər. Ona göre de eyni variantı yanlıştır. Bu sözlerde grammatik şəkildisi də iştirak edə bilər. Bəli, yuxarıda qeyd elədiyimiz kimi düzdürülmək sözündə gördüğünüz kimi məsdərin şəkildisi var. O da grammatikdir. Eyni köklü sözlər cərgəsini müəyyən edəcəyik. İlə A variantında ilk söz çıxır. Səbəbi soldu sözü sadə sözdür. Solmaq sözün köküdür. Du da şudi keçmiş zamanı şəkildisidir. O da qrammatik olduğuna görə bu da sadə sözdür. Və biz də qeyd eləmişik ki, eyni köklü sözlə mütləq düzəltmə olmalıdır. Keçirik növbəti varianta. Sınaq sözünün kökü sınamaq feilidir. Amma sınıq sözünün kökü isə sınmaqdır. Ve gördüğünüz kimi kökler müxtəlif olduğu için eyni köklü hesab edilmez. Bu variantda çıxır. Ve gəlirik bu varianta düzmək feilidir. Qın kün şəkildisi ancaq feillərin üstünə artırılır. Ancaq bu isə kökü sifətdir. Çünki aləl adların üstünə artırılır deyə bu da sifətdir. Ve farklı olduğuna göre bu variantda çıxırıq. Gözləmək sözünün kökü göz ismidir. Gözlüyün də kökü göz ismidir. Ancaq gözəl bir kökdən ibarətdir və sadə olduğu üçün bu variantda çıxırıq. Sancaq sözünün kökü sancmaq feilidir. Sancmaqdan sancaq. Sancılmaq sözünün kökü də yenə sancmaqdır və ıl da feillərin üzərinə artırılan ıl şəkilçidir. Və sancı sözünün kökü də sancmaqdır və ıl üstü 4 ilə sancı ismi yaranıbdır. Və eyni köklü sözlər göründüyü kimi y variantı olacaqdır. Eyni sözün müxtəlif formalarına ait nümunə hansı bənddədir deyir. Sözün müxtəlif formaları deyəndə qrammatik şəkildisi nəzərdə tutulur. Və gördüyünüz kimi qorxu sözündə heç qrammatik şəkildisi yoxdur. Eyni cümlədən yazılı sözündə də yoxdur, evli sözündə də yoxdur və kəsici sözündə də yoxdur. Amma gördüyünüz kimi hər bir sözün kökü kitabdır. Və eyni sözündə üstündə bir dəfə cəm şəkildisi var, bir dəfə mənsubiyyət var, bir dəfə də hal şəkildisi var ki, bu da sözün müxtəlif formaları, yəni qrammatik şəkildisləri hesab olunur. Bəndlərdən birindəki sözlər eyni köklü deyil. Gülüşmək sözünün kökü gülmək feilidir. Güldürmək sözünün kökü də gülmək feilidir. Və gülün sözünün kökü də gülmək feilidir. Və bunlar da eyni köklü hesab olunur, ancaq burada eyni köklü olmayan soruşur bizə. O variantını çıxırıq. Bu sözün kökü də otdur. Burada da otdur, otarmaq və ot, otluq ismi yaranıbdır və bu da eyni köklüdür. Qırçı sözünün kökü qır ismidir. Çı da leksik şəkildisidir. Bunu da bilirik ki, çı isim düzəldir. Demək ki, bu da isimdir. Amma lalə qırlamaq sözündə kökü qır ismidir. Çünki lalə də adların üzərinə artırılır. Üçüncü sözdə isə ıl ancaq feillərin üstünə artırıldığı üçün demək ki, bu qırmaq feilidir. Gördüyünüz kimi bunlar qır ismi, ancaq bu isə qırmaq feilidir. Ona görə də bu eyni köklü sayılmayacaqdır.
Bu variantı da baxsanız görərsiniz ki, sıxmaq feilidir və sıxışmaq feili yaranıbdır. Sıxmaq feili və sıxılmaq feili və sıxmaqdan da sıxdırmaq. Gördüyünüz kimi hər birinin kökü sıxmaq feilidir. Çünki ış, ıl və dır şəkilçələri yalnız feillərin üzərinə artırılır. Bu sözün kökü yağmaq feilidir. Üstünə ış artırılıb, yağış ismi yaradıbdır. Və bu da yağmaq feilidir. Və bu da yağmaq feilidir. Gördüyünüz kimi bu da eyni köklü hesab olunur. Biri qırıq sözü ilə eyni köklü deyil. Öncə qırıq sözünə baxırıq. Görürük sözün kökü qırmaq feilidir. Qırmaqdan qırıq yaranıbdır. Eyni qayda ilə qırmaqdan qırıntı, qırmaqdan qırğın, qırmaqdan qırılmaq və qırmaqdan qırıcı. Fikir verdiyiniz kimi hər birinin kökü qırmaq feilidir və bundan nədən bilirik? Üzərinə artırılan şəkilçilərdən. Çünki ıntı da, ğın da, ıl da, ıcı da yalnız feillərin üzərinə artırılır. Demək ki, onlar qırmaq feilidir ki, bu şəkilçilər də onların üzərinə artırıla bilib. Və yuxarıdakı sualda da qeyd etdiyimiz kimi, çı yalnız isim düzəltdiyi üçün, demək ki, buradakı qır ismidir. Ona görə də eyni köklü olmayan y variantı olacaqdır. Digərlərindən eyni köklü olmayan sözü müəyyən edirik. Və bu varianta baxırıq. İstəyirsinizsə bunu elə burada qeyd elədiyimiz kəs sözü ilə tapaq. Görək kəs sözünü hara qoya biliriksə, onun kökü feildir, qoya bilmədiyimizsə sifətdir. Kəstirmək olur mu? Olur. Kəsilmək olur mu? Bəli, olur. Kəsinti olur mu? Olur. Kəsləşmək olar mı? Xeyr. Demək ki, bunun kökü sifətdir. Kəsişmək olur mu? Bəli. Gördüyünüz kimi olur. Demək ki, bunun da kökü feil oldu. Digər qayda ilə izah etsək, dırdı, ıldı, ıntıdı və ış şəkilçiləri feillərin üzərinə artırılır. Demək ki, buradakı sıxlar feildir. Amma laş adların üstünə artırılır demək, burada sifət olacaqdır. Sifətdən düzəlmiş eyni köklü sözlər cərgəsini müəyyənləşdirək. Q feillərin üzərinə artırılır deyə demək ki, bu boyamaq feilidir. Bizdən də sifət soruşduğu üçün bu variantı çıxırıq. Çu da isimlərin üstünə artırılır deyə, demək ki, bu da su ismidir. Ğın feillərin üstünə artırılır deyə, demək ki, bu da qırmaq feilidir. Lıq buradakı yaz isminin üstünə artırılıbdır deyə, bu da çıxır və gəlirik düz buna. Lıq adların üstünə artırılır deyə, demək ki, düz sifətidir. Al əl də adların üstünə artırılır deyə, demək ki, düz sifətidir və lan lən də sifət adların üzrünə artırılır. Demək ki, buradakı da düz sifətidir. Və ona görə sifətdən düzəlmiş eyni köklü sözlər bu hesab olunacaqdır. Eyni köklü sözlərdən ibarət cərgəni yenə müəyyən edəcəyik. Gülüş sözünün kökü gülmək feilidir. Ancaq güllü sözünün kökü gül ismidir. Ona görə də bu variantı çıxacaq. Burada gül ismidir. Bu sadə sözü deyə çıxırıq. Bu, yağmaq feilindən yağmur ismi yaranıbdır. Bu da yağmaq feilidir və bu da yağmaq feilidir. Deməli, eyni köklü sözlər bu olacaqdır. Ovdan ovçu və bu da ovdur. Ancaq ovuç sadədir deyə bunu götürməyəcəyik. Və ümumiyyətlə də ovucun, yəni ovla heç bir əlaqəsi yoxdur. Və yaylıq sözünə baxırıq. Yaylıq sözünü iki cür başa düşə bilərik. Bir, yay mövzuna aid olan deyirik. Məsələn, yaylıq alma. Bir də yaylıq dəsmal mənasında ola bilər. Və bunun da kökü yay fəsil mənasındadır. Amma buradakı yaymaq feilidir deyə o digər yay fəsilləri ilə heç bir əlaqası olmadığına görə bunlar eyni köklü sözlər hesab olunmayacaqdır. Bunun kökü bağ ismidir. Bağ bağca mənasında eyni qaydanan bu da. Ancaq buradakı bağlamaq bağ ip mənasında olan bağdı deyə bu hesab olmayacaqdır. Yəni eyni ola bilməz. Yoxlama sözünün kökü elə yoxladır. Və yoxuş sözünə baxdıqda isə bunun kökü də elə sadədir deyə, yəni
daha doğrusu yoxuş sözü sadədir deyə bu da hesab olunmayacaqdır. Bu da sadə sözdür deyə bunu da çıxırıq. Ancaq bunların hər birinin kökü iş ismidir. İl ona görə də eyni köklü sözlər bunlar hesab olunacaqdır. Bu isə sadə sözdür deyə bunu da elə buradan çıxırıq. Və elə digərləri də sadə sözdür. Və burada sadə sözdür. Ona görə bu variantı çıxırıq. Qaşıq sadə sözü bunu çıxırıq. Və bunların hər birinin kökü ot olduğu üçün və eyni köklü bunlar olacaqdır. Bunların kökləri də baş olsa da, baş ismi olsa da, amma başqa sözü sadədir deyə bunlar hesab olunmayacaqdır. Və bu da sadə olduğu üçün bu variantda çıxacaqsınız. Cümlələrdən birində yaşamaq sözü ilə eyni köklü olan söz işlənməmişdir. Bu sözün kökü yaş ismidir və yaşa feili yaranıbdır. Yəni, buradakı yaş hansı yaşdır? İnsanın ömrünün mərhələləri mənasında olan yaşdır. Və gördüyünüz kimi burada yaşdır. Yəni, insanın ömrü mənasında əvvəl kişi çox yaşlandığı üçün, yəni yaşı artdığı üçün. Və buradakı yaşda eyni qaydanın insanın yaşı nəzərdə tutulur. O gah anasının yaşlı gözlərinə. Buradakı isə yaş nə mənasında olan yaşdır deyə buradakı nan eyni köklülük təşkil etməyəcəkdir. Ona görə bu variantı götürürük. Buradakı yaşayış da yaş isminən feilindəndir. İsminən daha doğrusu yaşamaq, yaşayış yaranıbdır. Eyni qaydanın bunda kökü yaşdır. Sözlərdən biri digərlərlə eyni köklü deyil. Buradakı gül ismidir. Bu da gül ismidir. Ancaq bu güldürmək feili ola bilər. Bir də gül ismi dürdə xəbərli şəkilsi kimi nəzərə ala bilərik. O zaman da bu qrammatik olacaqdır və sadə olduğu üçün də yenə də digərlərinə eyni köklü təşkil edə bilməyəcəkdir. Hərçənd ki, bunu iki formada düşünə bilirik. Leksik olanda, yəni düzəltmə olanda kökü feil olur deyə digərləri isim olduğuna görə eyni köklü təşkil etmir. Bu gül ismi kimi də nəzərdə tutanda qrammatik sadə olduğu üçün digərlərdən yenə də eyni köklü təşkil edə bilmir. Ancaq bu güldür. Gül ismidir, dan yaranıbdır və eyni qayda ilə də bunda kökü gül ismidir və düzəltmədir deyə gülçü və güllü sözlərinin eyni köklü təşkil edə bilir. Eyni köklü sözlərin nəzərə alırıq yenə də meşə və meşəlik və gördüyünüz kimi hər birinin kökü meşə ismidir və hər biri də düzəltmə olduğuna görə eyni köklü hesab olunacaqdır. Qaşıq qeyd etdiyimiz kimi sadədir. Və buradakı sözdə sadədir və bu da sadədir və bu da sadədir və bu da sadədir deyə bu sadələr də çıxanda bircə qalır A variantı. Eyni köklü sözlərin cərgəsini müəyyən edəcəyik. Qır ismi üstünə artılan çıdan bilirik. Yenə qır. Qırdakı, qır və qırlı. Gördüyünüz kimi, hər birinin kökü qır ismidir. Ona görə bu hesab olunacaqdır. Ancaq digərlərinə baxdıqda görürük ki, bunlar qırmaq feilidir. Amma qırsızın kökü isə qır ismidir deyə bu digərlərinin eyni köklü təşkil etməyəcəkdir. Və bu da sadədir deyə ona görə də bunu da hesaba almayacaq. Bunun kökü qoru feili olsa da, amma qorumaq sözü sadə olduğu üçün bunu da hesab eləməyəcək. Burada isə ov ismidir şikər mənasında. Bu isə ovmaq feilidir. Bunun kökü isim, bunun kökü isə feildir. Ona görə də bunlar da hesab olmayacaqdır. Yenə eyni köklü feilləri seçməliyik. İlk öncə bu biri çıxmalıyıq. Səbəb ondan ibarət ki, bu sadədir.
Ve bunu da çıxırıq. Niye? Bu da saadet. Çünkü buradaki şəxs şəkilsidir. Ve bizden yine feyi soruşduğuna göre Güldan isimdir diye bunda çıxırıq. Ve diğerlerine nezir salaq. Bunun kökü gülmekti ve güldürmekti. Gülmek, güldürmek, güldürtmek, gülmek, gülüşmek, gülüşsünler. Üçüncü emde. Bəli, bunlar ise her birinin kökü gülmekti ve özler de feil olduğuna göre cevabımız 3, 4 ve 6 olacaktır. Yine eyni köklü sözlere bakaq. Bunun kökü qır ismi, bununki qır feili, bununki de qırmaq feili, qırmaq, qırdan isə sadədir. Bunların hər birinin kökü qırmaq feilidir və düzəltmə olduğuna görə bunun üçü de bir-biriyle eyni köklü təşkil edir. Dört sadədir deyə bunu çıxırıq. Bu düzeltme olsa da bunun kökü qır ismidir. Digər heç birinin de eyni köklü təşkil edilməz. Çünki bu yumruya aldıqlarımız kökləri feildir. Bu isə sadədir deyə o da sadə ilə eyni köklü təşkil edə bilmədiyinə görə ayrı qalır. 148-ə nəzər yetirək. Səhv fikri axtaracaq. Yazım sözündəki mənsubiyyət şəkilçisini həm ım, həm mı, həm də ım şəklində düşünmək olar. Bu doğru fikirdir. Bir var yazı ismi. Bir də yaz fəsil mənasında. Buna mənsubiyyəti artıranda sonu samitlə bitdiyi üçün ımı bütövlükdə artıracaq. Mənim yazım. Yəni yazın baharın mənasında. Bunun sonu isə saitlə bitdiyi üçün ve birin təkinin mənsubiyyə şəkilsi ımı artırmaq istəyəndə iki eyni sait ard-arda gəldiyi üçün mənsubiyyətdəki ı düşəcək, sadə olaraq yazım qalacaqdır. Bu isə bir olacaqdır. Ona görə demək ki, bu doğru fikirdir. Doğru olduğu üçün bu variantı çıxırıq. Düzəltmə sözlərin kökü və başlanğıc forması eyni olur. Bu yanlış fikirdir. Məsələn, düzəlmək sözü. Kökü düzdür, amma başlanğıc forması axıra qədərdir. Demək ki, bu yanlış fikirdir. İkini götürürük. Eyni köklü sözlər eyni kökdən əmələ gələn düzəltmə və mürəkkəb sözlərdir. Bu artıq bu yanlış oldu. Çünki biz demişik ki, eyni köklü sözlər yalnız düzəltmə olmalıdır. Ona görə də bu da yanlışdır. Dilimizdə qrammatik sonra kök sxeminə uyğun gələn söz yoxdur, doğrudur. Hərçənd ki, leksik sonra kök ola bilər. Məsələn, bivəfa. Sözün kökü vəfadır və önündəki bi isə leksikdir. Amma qrammatik formada olanı yoxdur deyə və burada yoxdur deyə doğru fikirdir. Cavabımız olacaqdır 2-3. Və gəlirik növbəti suala. Hansı fikirlər səhvdir? Oynaq ismi və sifəti eyni köklü amonim sözlərdir. Bəli, oynaq. Yəni bədən üzvü mənasında oynamaq feilindən oynaq ismi yaradıbdır. Eyni qayda ilə sifət oynaq mahnı necə mahnıdır da oyna feilindən oynaq sifəti yaradıbdır. İkisinin də kökü eyni söz, eyni feil olduğuna görə eyni köklü olacaqdır. Bu doğru fikirdir. Düzeltme sözlerin kökü ve başlangıç forması farklı olur. Bəli, yuxarıda da bunu biz göstərdik. Yuxarıdakı sualın səhvimizin ikinci variantında. Bu da doğru fikirdir. Eyni köklü sözler hem morfoloji hem de sintaktik yolla düzelir. Xeyr. Eyni köklü sözler yalnız morfoloji yolla, yəni şəkilçi formasıyla düzelir. Sintaktik sözdür ve sintaktik yolla düzelen sözler mürəkkəb olur ve mürəkkəb de hesab olunmaz ve burada göstermişti ki eyni köklü sözler yalnız düzeltme mürəkkəb ola bilməz. Ona göre de yanlış variant 3'tü. Yanacaq sözünün başlangıç formasını iki şekilde düşünmek mümkündür. Yanacaq sözünü bir defa benzin, dizel mənasında düşünsə, yanmaq fiilindən acaq
ismi düzələcəkdir. Bir də qəti gələcək zaman kimi düşünə bilərik bunu. Və bu da necə olacaqdır? Yanmaqdan qramatik şəkildə. Və bunun bir dəfə başlanğıc forması buradan bura qədər, bununki isə sadəcə buradan bura olacaqdır. Və bu da iki şəkildə düşünməkdir, onlar demişdi, doğrudur. Kökü amonim olan güldan və gülü sözləri eyni köküdür, bu yanlış fikirdir. Çünki bunun kökü gül ismidir, bunun kökü isə gülmək feilidir deyə eyni köklü ola bilməz. Yanlış variantlarımız 3 və 5 olacaqdır.